Bərdədə bıçaqla ağır xəsarət yetirən şəxs saxlanılıb. Ötən ilin yanvarın 6-sında gecə saat 3 radələrində Bərdə rayon sakini Kamil Əhmədovun kəsilmiş, deşilmiş yaralarla rayon mərkəzi xəstəxanasına gətirilməsi barədə polis şöbəsinə məlumat daxil olub. Məlumatla əlaqədar Bərdə rayon polis şöbəsinə dərhal əməliyyat istintaq qrupu yaradılıb, araşdırmalara başlanılıb. Araşdırmalarla müəyyən edilib ki, şəxsiyyəti istintaqa məlum olmayan şəxs Əhmədovun idarə etdiyi Vaz 2106 markalı avtomobilə sərnişin qismində oturub. Lənbəran kəndinə gəlib və orada zərər çəkmişin bədən nahiyələrinə qəsdən 3 bıçaq zərbəsi endirərək ağır bədən xəsarətləri yetirib. Avtomaşını isə kənd ərazisindəki kanala atıb. Davam etdirilən əməliyyat axtarış tədbirləri ilə cinayət əməlini törətməkdə şübhəli bilinən Bərdə rayon Lənbəran kəndində yaşayan Rəşad Mirzəyev saxlanılıb. Cinayət əməli olan bir ədəd bıçaq maddi sübut kimi götürülərək istintaqa təhvil verilib. Dindirilmə zamanı Mirzəyev hadisəni şəxsi münasibətlər zəminində yaranmış mübahisə zamanı törətdiyini etiraf edib. Faktla bağlı Bərdə rayon polis şöbəsinə araşdırmalar davam etdirilir. 2019-cu dekabr ayında bir xanımı bir taksinin yola saldım Lənbəran kəndinə. Dostum, həmin taksi şoförü, həmin o xanıma əxlaqsız hərəkətlər eləmişdi, sözlər demişdi. Mən də yanvar ayının 5-ci günü Bakı şəhərindən gəldim. Qaydır rayonu, nəsə gələndə yolda bunu gördüm. Pajarının qurğunda bunu gördüm, bunu götürdüm, sıxdım getdim. Dedim, mən də apar kəndə, mən tanımadı onda. Getdik, nəsə bunların söhbət edildiyi getdik və buna deyim ki, belə-belə özü boynuna alıcı əxlaq sərəkətlər etmişəm, sözlər demişəm. Mən də onda bunu bıçaqladım, həmin Lənbəran kəndində. Orada məhlələrdə bıçaqladım, sonra da maşını götürüb qaçdım həmin yerə. Maşını götürüb qaçdım və maşın bərdə gəldi, düşdü kanala.